Əlim yandı var, da, əlim yandı var da. Belə fürsət dəyərli izləyicilərimiz retki-retki düşür. Yəni mindən bir belə yəni variant olar ya olmaz. 2 sotun içində 3 otaqlı, cütdaşla inşa olunmuş, yerdən kürsülü, paket krişa. Deməli, belə gözəl evimiz çıxıb satışa, qiyməti 52 min manat. Kommunallardan hər biri var. Həyətinə rahat bir şəkildə 2 maşın daxil olur. Düzdür, həyət biraz səliqəsizliyidir, ya bu hamısı boş şeylərdir. Deməli, həyətində əl damısı da var. Düzdür, bura lap əvvəl obyekt kimi istifadə olunubdu. Bərbər kimi istifadə ediblər. Amma indi alan adam qəşəng buradan bir dənə qapı açar özü üçün əl damı kimi istifadə eləyər. Dəyərli izləyicilərimiz, evin aralıdan görünüşünü bir daha göstərək. Çox əla bir variantdır. Tam ətraflı məlumat verəcəm bu ev haqqında sizlərə. Bu evi görürsünüzsə, vaxt itirmədən bir dənə mənə zəng eləyin, gəlin götürün bu variantı. Pəncərələrin rəşatkalarının hamısı vurulub. Bax burada naves hissəsidir. Yerdən 6-7 daş kürsülü. Daxil olduğumuz zaman bircə saniyə dəyərli izləyicilərimiz, bir işıqları bağlamaq lazım. Bax daxil olduğumuz zaman koridor sistemidir bura qəşəng. Sonra tok sistemi hamısı yığılıb səliqəli formadan. Buradan otaqların işıqları idarə olunur. Burada bizim geniş zalımız yerləşir. Bəli, zalımız yerləşir. Hal-hazırda elə bil ki, bu ev kirayə verilmişdi. Kirayəşin evdə qaz peçi istifadə elədiyinə görə indi belə deyim də, onun tüstüsü biraz dolub evə. His. Hə, his əmələ gəlibdi. Hə, bunların hamısı boş şeydir. Və dəyərli izləyicilərimiz, burada bizim bir otağımız yerləşir. Kombini xəttlər çəkilib, əsas nüanslardan biri. Burada deməli, mətbəximiz yerləşir. Burada koridor sisteminin əvvəlində hamam tualet. Burada da bizim daha bir otağımız yerləşir. Çıxaq çöldə video haqqında tam ətraflı məlumat verim sizlərə. Dəyərli izləyicilərimiz, evimizin startovu qiyməti 52 min manatdır. Yerləşir Hövsan Şərci massivi özü ikinci küçə. Yəni yerləşmə yeri çox superdir, sakit məhəllədir. Standartdan da hər birinə uyğun bir variantdır. Belə deyim də sizlərə. Evimiz düz 52 min manatdır. Real müştəri yerindəcə endirim olunca Allah qoysa, günü bugünkü gündə 52 minə buranı alsaz 10 min manat evin üstünə qoysaz, bu ev sizə 62 min manata gəlsə, o şey olacaq bura tam təmirli otaqlı. Hövsan bazarında da hal-hazırda 62 minə tam təmirli otaqlı qəti surətdə yoxdur. İndi qardaşımız da gözəl endirim eləyəcək o öz yerində. Hal-hazırki qiyməti ilə orta, yəni hesablama çıxartdım sizlər üçün. O qiymətdə də yəni 3 otaqlı tam təmirli yoxdur. Bu variant kimə maraqlı olsa əlaqə nömrəsi səhifənin əvvəlində qeyd olunubdur. Zənglərinizi, təkliflərinizi gözləyirik. Əldən verməyin bu variantı. Hələlik.